78 saylı lirik seçki dairəsində yaşanan seçki pozuntuları ilə bağlı Az Today-ə maraqlı şəkillər göndərilib. Şəkillərdə yerli icra strukturlarının İqbal Məmmədovun seçki təbliğatına cəlb olunduğu və görüşlərinin təşkil edildiyi görünür. Məlumata görə icra nümayəndələri əhalini zorla İqbal Məmmədovun görüşünə aparır. Qeyd edək ki, 10 ildir deputat olan İqbal Məmmədov fəaliyyəti ilə lirik ictimaiyyətinin nifrətinə səbəb olub. Onun yenidən deputatlığa namizəd olması rayon əhalisini hiddətləndirib. Ona görə də lirik rayon icra hakimiyyətinin başçısı Rövşən Bağırov və birinci müavini Cəlil Baxşıyev icra strukturlarını İqbal Məmmədovun seçki təbliğatına cəlb edib. Bu isə kobud qanun pozuntusudur. İqbal Məmmədovun seçki təbliğatına cəlb olunmuş yerli icra nümayəndələrinin görüntülərini sizə təqdim edirik. Biz Lerik rayonunun Bibionu kəndinə gəldik və şəhid qardaşımızı ziyarət elədik. Hikmət müəllimin, elə cənab polkovnik Hikmət Ağayevin ilk dediyi sözdə budur ki, biz hansı kəndə, hansı elə obaya gedəcəksə, ilk olaraq orada şəhidlərimizi hökmə ziyarət eləyəcəyik və bizə zəmin kəndində insanlar gözləyir. Amma ilk öncə dedi ki, gələ şəhidimizi ziyarət eləyək. Ən çox məni üzən bu məsələlərdə, bu kəndləri ki, gəzirik, çox üzücü bir vəziyyət var ki, kəndlərimiz yolsuzluqdan çox böyük əziyyət çəkir. Kəndlərimizdə demək olar ki, cavan qalmayıb. Bakının qul bazarlarında hər 5 nəfərdən 4-ü lerik gənclərdir. Bu da doğrudan da çox ürək ağrıdıcı məsələdir. Və 10 il ərzində bir dəfə də olsun parlamentdə bir ağız açıb, bir söz deməyən, bax bu gənclərin, bu kəndlərin problemlərini üzə çıxartmağı bacarmayan bir insan bugün yenidən bu insanların nümayəndəsi olmağa mənəvi haqqı yoxdur. Bunu bir mənalı şəkildə deyirəm. Hikmət müəllimi ki, öncə dövlət, sonra millət, sonra mən deməsi, amma indiyə qədər bu Milli Məclisə bizi təmsil edən şəxslər yalnız öncə mən, sonra da mən, sonda da mən prinsipi ilə yaşayanlardır. Əslində belə olmamalıdır. Cənab Prezidentin bu yaxınlarda müsahibələrində diqqət elədinizsə, deyir, mən rayonlara gedirəm, yerli icra başçılarından, məmurlardan soruşuram ki, rayonda nə problem var, deyirlər, hər şey qaydasındadır. Bax, elə deyənlərdən biri də yəqin ki, lerikin səlahiyyətli nümayəndələrdir. 2 saata yaxın, cəmi 10 kilometr yolu çox böyük çətinliyi ilə, yarı piyada, yarı belə yolsuzluq maşınları ilə ki, gəlmək çox ağır böyük çətinliydi, sünümdür. Amma bizim borcumuz, amma bu kəndlərdə yaşayan insanlar bunların səsinə səs vermək lazımdır. Ölkədə gedən sosial-iqtisadi inkişaf bu yerlərə gəlib çatmır. Bunun səbəbi bu yerləri idarə edənlər, bu yerləri təmsil edən şəxslər özlərinin şəxsi biznesi, şəxsi imperiyalarını düşünməkdən başqa bir şey deyil və bu insanları düşünən yoxdur. Və cənab prezidentin ölkədə apardığı islahatlarla bağlı olaraq, demək, ölkədə apardığı islahatların bu yerlərə gəlib çatmasına əksinə həmin insanlar manisini törədir ki, nə ki, dəstək verməlidir. Leriklə bağlı heç bir böyük sosial layihələr həyata keçirilmir. Səbəbi bizim yenə deyirəm, bu yerləri idarə edənlər öz şəxsi maraqlarını güdməklə məşğuldurlar. Təsəvvür edin, bugün həmin insanların hər birinin bir neçə istirahat mərkəzləri, bir neçə ticarət mərkəzləri, amma sadə cəmaatın elementar məişət və sosial problemlərini dinləyən və həll etməyə çalışan yoxdur. Bax, bu baxımdan mən buradan məni eşidən bütün lerik sakinlərinə üzümü tuturam. Bütün hətta lerikdən kənarda yaşayan leriklərə üzümü tuturam ki, bir mənalı şəkildə bu parlament seçkilərində bizim səsimizi, vicdanımızın əlaməti olan, yəni qarantı olan səsimizi kim tərəfindən satın almasına imkan verməyəcək. Bütün ömrü boyu xalqına, dövlətinə, millətinə, dövlətçiliyinə sədaqətlə xidmət etmiş Hikmət Ağayevə səs verəcəyik.
və qoy Leriki o təmsil etsin və layiqli də təmsil edəcək. Təşəkkür edirəm. Lerik rayonu Bibiyonu kəndi.